Azərbaycanda müəllimə koronavirusun qurbanı olub. Belə ki, Azərbaycan Universitetləri adlı Facebook səhifəsinin məlumatına görə, bir neçə gün öncə koronavirusa yoluxan Şəbnəm Qurbanova bugün dünyasını dəyişib. 23 yaşlı Şəbnəm koronavirusa yoluxması haqda son olaraq bu paylaşımı edib. Virusa mən də yoluxdum. Necə şiddətli, ağır xəstəlikdir. Özünüzü qoruyun. Məni hərəkətsiz yataq xəstəsi edib. Qeyd edək ki, Naxçıvan Dövlət Universitetinin məzunu olan Şəbnəm Qurbanova Gəncədə ingilis dili müəllimi işləyirdi. Allah rəhmət eləsin.